günlərcə indən sonra heç kimsəyə deyə bilmərəm ki, bu insan mənə bunu eləməz. Artıq hamıdan hər şey gözləyirəm. Çox sevdim və özümdən o qədər vaz keçdim ki, mən artıq o necə istəyirsəm, mən elə insan olmağa başladım. Amma sonra deyir, bir qadını elə bil ki, götürüb 7-ci qata qaldırıb, oradan sonra elə sürətlə vurursan, yavaş da buraxmır, sürətlə vurursan, eləcə də yerin 7 qatına keçirə. Mən bətnimdə övladımdan o hallara düşdüm. Ay, darıxırsan,